Beynəlxalq mexanizm məsələsi Azərbaycan üçün qəbul hesab olunmur. Amma bir şey var. Yanılmamsa bir həftə bundan öncə Thomas De Waal'ın müsahibəsi çıxmışdı. Erməni mətbuatına ilə. Thomas De Waal nisbətən qərbdə obyektiv Qarabağla bağlı yazan nisbətən o da. Çünki o Xocalı hadisəsində dilə getirən bir adamdır. Burada bir maraqlı bir cümlə işlətmişdi ki, sülh məramlar gedirsə, onların yerinə ATƏT-in ofisi qurula bilər Xankəndində. Yəni, demir ATƏT-in sülh məramları və ya oradan hər hansısa bir əskər falan, sadəcə orada bir ofis qurula bilər, dedi. Bu da bir, çünki Thomas De Waal hər halda havadan deməz bunu. Bu da yəqin təklifdir, Amerikanın mı deyək, yəqin kimlərəsə eşitdirib mi, həm Ermənistana mı, həm yəqin buradakıları mı, yəqin ki, bir şəkildə eşitdirib onları. Hər bir halda ATƏT-i yenə də görünür gündəmə bu şəkildə buraya gətirirlər. Amma mən İlham bəyin dediklərinə qatılım. Mən burada həmişə sizin efirdə istər onlayn qoşulanda da demişəm, həm burada da demişəm. Bu çərçivə deyilən sadiş artıq var, imzalanıb. Vaşinqton sənədi deyilir. Bəli, imzalanıb deyər ki, artıq razılaşma. Sabah dövlətlər arası. Razılaşma artıq var, prinsipial razılaşma var. Və o prinsipial razılaşma da yol xəritəsidir. Yəni, siz o prinsipial razılaşma deyəndə siz ondan nə anlayırsınız? Nəyi nəzərdə? Qarabağın Azərbaycan tərkibinə tamamilə keçməsi. Bəs bəzi prinsipial məsələlərdə demarkasiyanın delimitasiyaya müəyyən edilməsi, ölkələr arasında diplomatik münasibətlərin qurulması, bu bizə aiddir. Erməni silahlı qüvvələrin çıxarılması. Siz buna daha rahat qəldə olunub. İlham bəy. Düzüm anlayıram. Yox, bu bir də ən əsas da odur ki, elə orada da yəqin ki, o artıq Ermənistandan alınmış sözdür. 102 saylı hərbi bazanın bir dəfəlik Rusiyadan Ermənistanın arasında çıxmaz. Yəni, bu konkret bir ümumi xəttdir. Strateji bir xəttdir. Ona görə ilk dəfə Vaşinqton sənədi haqqında ilk dilə gətirən, onu açıq rəsmi dilə gətirən Rusiya Federasiyası özü ən birinci şəxsin dilindən, Vladimir Putinin dilindədir ki, orada Ermənistan artır və bütün məsələlər o üzrə gedir. Orada yol xəritəsi var. Girinti var, çıxıntı var, razılıq var, müəyyən detallar var. İndi sadə onun üzərində gedir. Yəni, prinsipçə artıq müəyyən bir çərçivə sazışı. Məsələn, deyək ki, adi bir şey deyim. Hə, ola bilərmi ki, situasiya dəyişsin, dəyişsin. Biz müharibədən öncə Madrid prinsipləri deyilən bir şey var idi. Biz ona gedirdik. Xatırlayırsınızsa, heç biz burada dəfələrlə deyirdi, bu bizə ziyandı, bu Qarabağın itirilməsi ilə. Amma nə oldu? Hər şey dəyişdi, biz getdik, o 7 rayonu özümüz aldıq. Necə deyilək, güclə, qanla. Və özəl, bütün üç müharibənin şərtlərini, sür şərtləri, obyektiv şərtləri öz xeyrimizə dəyişdi. Niyə yeni şərt yaranır? Rebus extantibus. Yeni bir artıq şərtlər yaranıb və o şərtlər bizim xeyrimizdədir. İlk dəfədir ki, Azərbaycan tarixində, 30 ildə, belə deyək, ilk dəfədir ki, indi deyək ki, bizim bəxtimizdən Rusiya ilə Ukrayna savaşına görəmi, Rusiyanın burada artıq tamamilə çıxarmaq istəyinə görəmi, bizim qələbə təbii ki, qazanmağımızı. Beynəlxalq bilirik ilk dəfə, məsələn, bizə dər. Məsələn, İlham bəyin özünün xatırlatı, Vardan Oskanyanın bugünkü, bax, o müsahibəsində o var. Onlar bir təzə bir hoqqabazlığa başlayıblar. Miyaxsumun yerinə, indi bir ayaq və deyilən bir şey qurub başlayıblar. Hoqqabazlıqdır. Yəni, imza yığırlar ki, Ermənistan hökuməsi nə isə imzalamaz. Bu, gedib onun həmin o imzalama təşəbbüsü deyirlər. Ayaq və təşəbbüsü, inisiativa. Orada o jurnalistlərə müsahibə verdi. O dedi ki, dili ilə dedi ki, beynəlxalq birlik istəyir ki, Qarabağ Azərbaycanın olsun. Biz bu vəziyyəti, bax, eynə, bax, mən deyirəm ki, özümüz dəyişməliyik. Elə oradan da arxasınca İlham bəyin dedi ki, deyir ki, mən üç aya məni versələr, mən gedərəm, özüm eləyərəm. Bax, belə bir şeydir. Amma fakt budur ki, hər şey bizim əlimizdədir. Və Azərbaycan hər şeydə maksimalist yanaşmaz. Maksimalist yanaşmazsan, 90%-i də ala bilməzsən, 95%-i. Yalnız maksimalist, buradan erməni qoşunları çıxıb getməlidir. Ermənistan vətəndaşları qeydsiz, şərtsiz. Azərbaycan vətəndaşı inteqrasiya olunmalıdır. Qarabağda Azərbaycan bayrağı Xankəndə dalğalanmalıdır. Statusdan hər hansısa bir söhbət belə gedə bilməz. Bunu yaddan çıxarsınlar. Gəlib necə deyirlər, quzu kimi gəlib Azərbaycanın inteqrasiya olsunlar. Olay bu qədər bəsit və ən doğrusu da budur.